Badamlı Mineral Sular Məhdud Məsuliyyətli Cəmiyyəti satılıb. Şirkət Badamın Mineral Sular Məhdud Məsuliyyətli Cəmiyyətinin 6 fərdi sahibkarı tərəfindən satın alınıb. Artıq cəmiyyətin yeni icraçı direktorunun adı da məlumdur. Bu vəzifəyə Azad Həsənov təyin edilib. Qeyd edək ki, Badamlı Mineral Sular Məhdud Məsuliyyətli Cəmiyyətinin bundan öncəki rəhbəri Hümbət Qəhrəmanov, Naxçıvan Muxtar Respublikasının keçmiş Ali Məclis sədri Vasif Talıbovun oğlu Seymur Talıbovun bacanağıdır və şirkətin Seymur Talıbova məxsus olduğu bildirilirdi. Məlumat üçün deyək ki, Mineral Sular Məhdud Məsuliyyətli Cəmiyyətinin biri Naxçıvanda yerləşən Ləzzət Qida Sənaye Məhdud Məsuliyyətli Cəmiyyətinin təsisçilərindən olan Teymur Rızaevdir və hazırda Sirab şirkəti də bu quruma daxildir. Xatırladaq ki, bundan əvvəl Talıbovlar Gəmiqaya Holdinglə bağlı eyni aqibəti yaşayıblar. Zərintaj Mayıs qızı Heydər Həsənli, Missiya TV.